qədrim mətindir. Qoxduğum yırtıcı tək həsrətindir. Dərin şairləri sevmək çətindir. Üzmək bacarmasan batıb gedərsən. Sağla can atanların, bəla kəsər sağın, solun. İlahi ayrı salmasın sevənlərin ömür yolun. Oturmasın kədər tozu gülüş qonan dodaqlara. Ey könül, getdi bu sal dəmləri, həsrət gəldi. Yenə bundan sonra vur bir başıva, bir düzüvə. Nazəninlər kimi nazı ilə gedəydim mən də. Qoxlayıb torpağı mirvarı səpildim izüvə. Ey könül, yıxdı səni zülf ilə ruh sevdası. Günün olsun qara, qatdın gecəvi gündüzüvə. Həsrətin vurduğu qorxunc yarıymış. Caynağın saldığı parça parıymış. Dünyaya gələndən bəxtim qarıymış. Saçları zamansız ağaran qadın. Yəni, doldum bulut kimi, üzüm gülmədi. Mən özüm ölsəm də, sevgim ölmədi. Xəyanət yükünü çəkə bilmədi, davları çiğnində aparan qadın. Altısı nədiyyədi, onu becərən bağlana yazığım gəldi. Onu becərən bağlana yazığım. Səndən özgəsinin gözünə baxmaz. And için söz verib özünə gözüm. Başqa gözəllərin gözünə baxsa, sonra necə baxsa üzünə gözüm, sonra necə baxar üzünə gözüm. Uçurum, uçurum gözlərinə baxdım sənsin. Ki ey qonca dodaqlım, ki baxıb mən də gülüm. Tanrı bir başqa gözəllik yaradıb səndə gülüm. Deyirəm gör nə qədər bəxtəvər aşıqdı küləy. Hasan istər qalsın, pəncərəsin yarın açar.